Salam. Salam. Özünüzü təqdim eləyərdiniz? Mən Kəlbəcər rayonundayım. Ağdamda soğan əkmişik, Ulanlı kəndində. Aha. İndi hal-hazırda Binəqədi rayonu kənddən şəhərə yarmarka təşkil edibdir. Nə satırsınız? Soğan satırıq. Neçə ildir bu təsərrüfatla məşğulsuz? 45 qəpiyə satırıq. Neçə ildir bu təsərrüfatla məşğulsuz? 3 ildir bu təsərrüfatla məşğulsuz. Aha. Yaxşı, yeni bağımızdan 2 məhsulunda almanın ürünlərini satmışıq. Əla. Alıcılıq qabiliyyəti necədir? Çox yaxşı. Digər bazarlarla müqayisədə qiymətlər necədir? Çox ucuzdur. Burada 45 qəpiyə. Bazarlarda 60-70 qəpiyə. Aha, əla. Razısınız mı ümumiyyətlə yarmarka? Çox gözəl, Allah sağ eləsin ki, belə təşkil olunur. Çox sağ olun, təşəkkürlər. Dərəm.